Birleşmiş Milletler Təşkilatının tərkibində olan Hökumətlərarası İqlim Dəyişikliyi paneli yeni hesabatında iqlim dəyişikliyinin geniş, sürətli və intensiv olması ilə bağlı xəbərdarlıq yayıb. Dünyada maraqla gözlənilən bu sənəd 66 ölkədən 234 alim tərəfindən 5 illik araşdırmadan sonra hazırlanıb. Sənəddə qeyd olunur ki, qarşıdakı illərdə yay fəsli daha uzun, qış isə qısa keçəcək. Amma istixana qazlarının sürətlə azalacağı təqdirdə iqlim dəyişikliyi məhdudlaşacaq və bunun nəticəsində qlobal temperaturun sabitləşməsi 20-30 il çəkəcək. Amma atmosferə buraxılan istixana qazlarının həcmi azalmazsa, qarşıdakı 20 ildə qlobal istiləşmə 1,5, hətta 2 dərəcəyə çatacaq. Ekspertlər deyir ki, iqlim dəyişikliyi özünü təhlükəli hidrometeoroloji hadisələr, güclü küləklər və meşə yanğınları ilə göstərir. Şimal bölgələrində buzlaqların əriməsi nəticəsində ərazilərin su altında qalması, bu xüsusilə şimal ölkələrində və Afrika və Cənub ölkələrində, o cümlədən bizdə də səhərləşmə meyilliyin artması özünü biruzə verməkdədir. Və əlbəttə ki, narahatlıq qeyd edilir. Göstərilir ki, son 30 ildə qəbul edilmiş beynəlxalq sazişlər, həm Kyoto protokolu, həm Paris sazişinə əməl olunmasa, bu proses daha da kəskinləşə bilər və temperatur bir neçə dəfə arta bilər. Nazirlik rəsmisi vurğulayıb ki, bundan sonra baş verə biləcək hadisələrdə necə davranmalı olduğumuz barədə hazırlıqlar görməliyik. Çünki bu Azərbaycanda özünü su resurslarının məhdudlaşması kimi göstərir. Azərbaycan həm iqlim dəyişmələrinin azalması istiqamətində, deməli enerji sektorunda, digər sektorlardan atmosferə atılan bu istilik qazlarının 35%-ə dək azalmasını öhdəlik götürür və hal-hazırda bunu həyata keçirməkdədir. Xüsusilə mazutun təbii qazla əvəz edilməsi, hidroenergetika, günəş enerjisi, külək enerjisinin geniş istifadə edilməsi, yaşıllıqların salınması, meşələrin, ərazilərin genişlənməsi bu tədbirlərə aid edilə bilər. Məsələn, havaların kəskin isti keçməsi nəticəsində Türkiyədə 13 gündə davam edən, ümumilikdə 47 fərqli bölgəni əhatə edən meşələrdə 240 yerdə güclü yanğın baş verib. Hazırda yanğınların əksəriyyəti nəzarət altına alınıb. Bu fövqəladə hadisə nəticəsində Türkiyədə 9 nəfər dünyasını dəyişib. Onlarla şəxs yaralanıb, yaşayış məntəqələri məhv olub. Bununla yanaşı Yunanıstan da daxil olmaqla bir neçə Avropa ölkəsində də güclü meşə yanğınları davam edir.